Paytaxt ərazisində taksi fəaliyyətinin keyfiyyəti ilə bağlı ciddi narazılıqları tez-tez müşahidə edirik. Bu narazılıqların bir qismi taksi sürücülərinin sərnişinlərə qeyri-etik davranışları ilə bağlıdır. Bu kimi xoşagəlməz hadisələrin qarşısının alınması məqsədi ilə xüsusi proqram hazırlanıb. Proqrama əsasən tədris kabinetlərində və təlim meydançasında müvafiq sahə üzrə yüksək ixtisaslı təcrübəli müəllim heyəti və təlim ustaları sürücülərə xüsusi təlimlər keçir. Taksi sürücüləri üçün dərslər 10 qrupda həyata keçirilir. Hər bir qrupda 25 nəfər iştirak edir. 26 saatlik dərslər 5 gün davam edir. Daha sonra isə imtahanlar başlayır. Hər bir taksi sürücüsünün bu imtahanlardan şəhadətnamə alması ən vacib şərtlərdən biridir. Sürəti azaltmalı ki, tormoz yolda ondan da tez azalsın. Avtomobil nəqliyyatı haqqında qanuna əsasən taksi minik avtomobilləri sürücüləri etik davranış qaydaları, eyni zamanda taksi minik avtomobilləri ilə sərnişin daşımanı tənzimləyən normativ hüquqi aktlara dair xüsusi təlim keçməlidirlər. Və təlimlərdə iştirak etmək istəyən sürücülər aynanın 1181 qısa nömrəsinə müraciət edərək iştirak edə bilərlər. Təlimlərdə əsasən hərəkətə başlama, manevr etmə və avtomobillərin yolun hərəkət hissəsində yerləşdirilməsi qaydalarına uyğun idarə etmə qaydaları nəzərdən keçirilir. Baxmayaraq ki, çoxdan maşın sürdük, amma ki, belə görünür ki, bilmədiyimiz şeylər var. Tədrisdə taksi fəaliyyətinə məşğul olanlar necə olmalıdır, müştərinə necə şey olmalıdır, rəftar olmalıdır, maşın nələrə cavab verməlidir, tormuzlanma məsafəsi nə qədər olmalıdır. Tədrisdə də öyrəndik ki, müştərilərlə necə rəftar etmək lazımdır. Tədris proqramında taksi fəaliyyətində tətbiq edilən müasir texnologiyalar və proqram təminatlarından istifadə, sürücünün iş və istirahət rejimi normallarına riayət olunması xüsusi yer tutur. Bundan əlavə, sərnişin daşımada hərəkətin təhlükəsizliyinin təmin edilməsi və ilk tibbi yardımın göstərilməsi kimi mövzular da təlimlərə daxil edilib. Elmir Məmmədov, Elçin Tağıyev, Kamil Eldaroğlu, ATV Xəbər.